Xəbərçi, Üskü, Addı. İlaxır çərşənbələrdən ikincisi Od çərşənbəsi məhz bu adlarla tanınır. Od çərşənbəsi boz ayda qeyd edilən ikinci çərşənbədir. Bu adət qədim insanların günəşə, oda sitayişindən irəli gəlir. Bugün məhz od çərşənbəsi olduğundan tonqalların qalanması xüsusi əhəmiyyət kəsb edir. Adət ənənəyə görə hər evdə, hər həyətdə tonqal qalanar, tonqalların üzərindən atlanaraq ağırlığım, uğurluğum, azar-bezarım odda yansın deyərlər. İnanışlara görə hər evdə, hər binanın qarşısında tonqalların qalanması həmin ilin isti, ruzi bərəkətli keçməsinə işarədir. Od istilik mənasını ifadə edir və yazın gəlişi də havaların isinməsinin əsas göstəricisidir. Tonqal haqqında ümumi məlumatlara dastanlarda da rast gəlmək olur. Bizdə Ergenekon dastanında da Dəmir dağının əridilməsində 70 yerdə ocağın qalandığını görürük və bu da təbiətin oyanması, torpağın oyanması, ağaçların artıq sularla sulanmasına gətirib çıxardır. Biz Kitab-ı Dədə Qorqudda da odla bağlı müəyyən hallara rast gəlirik və orada ən xoş rəmzlərdən biri elə bizim Qorqud dədənin əlində lopayla insanların arasına çıxması olur ki, bu da günəşin isinməsi, istiliyin gəlməsi, ocaqların daha yaxşı, daha gür yanmasına gətirib çıxardı. Uca dağın ocaqları həmişə yanar dursun. Qədimdə bütün kəndi, obanı od çərşənbəsinin olması ilə bağlı agah etmək üçün həmişə dağların başında tonqallar qalanarmış. Əgər dağlar olmasa, hündür yerlər seçərək orada ocaq çatılarmış. Od çərşənbəsində biz xüsusi yerlərdə, öncədən hazırlanmış və təyin olunmuş yerlərdə ocaq qalıyırıq. Təbii ki, bu ocağın da özünün bir mənası var və insanların oda qarşı müqəddəs saymaqları, insanların oda qarşı həssas olmaqları da təbii ki, o da bir inancdan doğur ki, odun üzərindən 3 və 7 dəfə tullanırlar. İnsanlar öncədən hazırlıq mərasimində odu elə bir yerdə seçirlər ki, orad pək olsun, müqəddəs olsun, yəni orada mundar bir şey olmasın. Odun külünü istənilən bir yerə atmırlar, onu da bir ağacın dibinə qoyurlar. Ocaq qalanan yer təmiz, pak olmalıdır. Tonqal özü sönməli və külü də ağacın dibinə tökülməlidir. Çərşənbə axşamı hamı müxtəlif xörəklər bişirməli və şirniyyatlar hazırlamalıdır. Xüsusilə də Novruz xonçasının əsas şirniyyatlarından sayılan və günəşin rəmzi olan qoğal məhz bugün bişirilir. Təbii ki, bütün bunlar inanclar və insanların inamları nəticəsində meydana gəlib. İnanclardan əlavə od çərşənbəsinə və oda aid olan bir çox nəğmələr, deyimlər, atalar sözləri və məsəllər də var. Məsələn, qalanan ocağı su ilə söndürmək olmaz. Od çərşənbəsində ocağı boş qoymazlar və s. Tonqallarınızın gür yanması, ocağınızın heç vaxt boş qalmaması diləyi ilə Çinarə Vaqif, İlkin Turabov, Telesəhər.